Milli Televiziya və Radio Şurası Azərbaycan telekanallarında şit, bayağı verilişlərin hələ də yayımından narahatdır. Bu barədə Milli Televiziya Radio Şurasının sədri Nurşiravan Məhərrəmli bildirib. Nurşiravan Məhərrəmlinin sözlərinə görə, Şura arzulayır ki, Azərbaycan telemekanında belə verilişlər olmasın. Amma Teleşura televiziya kanallarının yaradıcılıq işlərinə müdaxilə etmək səlahiyyətində deyil. Şura tövsiyələr edir, amma kanallar özəl qurumlardır. Onlar kommersiya fəaliyyəti ilə məşğuldurlar. Ona görə də bəzən onu əsas gətirərək bu işləri görürlər. Şura daim çalışır ki, televiziya kanalları bütün fəaliyyətlərini kommersiya maraqlarına uyğun qurmasınlar. Onlar təkcə kommersiyaya yox, eyni zamanda ictimaiyyət qarşısında məsuliyyət olan bir qurumdur. Ona görə də onlar bütün verilişlərdə xalqın, dövlətin mənafeyini hər şeydən uca tutmalıdırlar. Evləndirmək mövzusu, boşandırmaq mövzusu, bunlar təbii ki, yersiz şeylərdir. Danışıqları və yaxud da belə geyimləri, əxlaqsızlıqları, nə bilim, nəsə xoşa gəlməzli hərəkətlərdir. Əlbəttə ki, heç bizi qani eləmir bu onların hərəkətləri, özlərinə aparmaqları. Milli Televiziya Radio Şurası hesab edir ki, Azərbaycanda efir hamı tərəfindən eyni formada qəbul olunmur. Tutaq ki, gənclər efirdə fərqli musiqini eşitmək istəyir, yaşlı nəsil fərqli musiqi eşitmək istəyir. Yəni, bütün bunları balanslaşdırmaq televiziya kanallarından yüksək peşəkarlıq tələb edir. Çox təəssüf ki, o peşəkarlıq yoxdur və bizdə aparıcılıqla bağlı problemlər var. Aparıcıların yüksək peşəkarlığa, geniş dünya görüşünə malik olmaları, səhnə mədəniyyəti, Azərbaycan ədəbi dil qaydalarına riayət etmələri və digər bu kimi məsələlərlə bağlı narahatlıqlar hələ də qalmaqdadır. Hər halda Milli Televiziya və Radio Şurası öz sözünü dedi. Artıq qalan bütün işlər düşür özəl kanalların üzərinə. Hər kəs öz üzərinə düşən vəzifəni vicdanla etsə, yəqin ki, bu cür hallarla da rastlaşmarıq. Aytən Yaşar, Yusif Elmanoğlu, Vizyon TV.